Reisinin helikopteri niyə dağla uçub? Detallar şok edir. İran prezidenti İbrahim Reisinin istifadə etdiyi və 19 mayda qəzaya uğrayan helikopter 30 yaşlı Bell 212-dir. Axaras xəbər verir ki, bu barədə Strat.com buraya məlumat yayıb. Bildirilib ki, helikopter 1994-cü ildə istehsal olunub. Qeydiyyat nömrəsi 692-07, istehsalçı seriya nömrəsi isə 35071-dir. Helikopter yalnız vizual uçuş üçün sertifikatlaşdırılıb və 6 sərnişin daşıya bilir. Onun ehtiyat hissələri sanksiyalar altındadır və helikopterə texniki xidmət istehsalçı tərəfindən dayandırılıb. Məlumatda bildirilib. Vurğulanıb ki, helikopterin elektrik təchizatı güclü deyil. Eyni zamanda turboşaftın kollektiv reaksiyası dəyişən relyef səviyyələri ilə uçmaq üçün kifayət qədər sürətli deyil. Dağ ərazisi ilə fasiləsiz yüksək hündürlükdə ağır yük uçuşları həyata keçirə bilmir. Xüsusilə mühərrikin uçuş saatı bu təyyarənin korpusu üçün nəzərdə tutulan 10 min uçuş saatindən xeyli yuxarıdır. Avionikası olmayan köhnə və etibarsız helikopterə sərnişin mindirmək faciəvi səhlənkarlıqdır. Qeyd edək ki, İran Prezidenti İbrahim Rəisi Xaricişlər Naziri Hüseyin Əmir Abdullahyan Təbrizin İmam Cüməsi Ayətullah Əli Al-Haşim, Şərqi Azərbaycan vilayətinin valisi Malik Rəhməti 19 mayda Şərqi Azərbaycan vilayətində baş verən helikopter qəzasında həlak olub. Ümumilikdə təyyarədə rəsmi 8 sərnişin olduğu qeyri-rəsmi mənbələrə görə 9 sərnişin bildirilib. Helikopter Uzi və Pir kəndləri arasında Dizmar meşəsində qəzaya uğrayıb. Dizmar meşəsi dəniz səviyyəsindən 2000-2700 metr yüksəkdə yerləşir. Qəza da Dizmar meşəsinin 2200 metrə qədər olan hissəsində baş verib. Xatırladaq ki, bundan öncə söz gedən helikopterin 1979-cu il ABŞ rəsmisi də helikopterin 45 il istismarda olduğunu bildirmişdi. İstehsalı olduğu vurğulanırdı.